Ömür kitabımızın sayfalarında kim bilir ne kadar nəğmələr var. Hər birinin öz tarixi, hər birinin öz xatirəsi. Onlardan biri və yaxud bir neçəsi qəlbimizə, ruhumuza daha yaxındır desək yanılmaram. Bax, hələ bu dəfəki şərqlərdə də biz məhz ürəklərimizi oxşayan, zövqümüzü oxşayan, qəlbimizi fəth edən bir neçə nəğmələri sizə təqdim edəcəyik. Bizimlə qalın. İlk təqdim edəcəyimiz şərqi köçəri quşlar adlanır. Musiqisi bəstəkar Oktay Kazımlıya, sözləri isə Cahangir Məmmədova aid olan bir şərqidən söhbət gedir. Cahangir Məmmədov, bəlkə də çoxlarınıza tanış şair deyil. Düzdür, mahnı mətnlərinin müəllifi kimi, şair kimi biz onu daha çox tanımasaq da, elm xadim kimi o məşhur olub və eləcə də bir çox mahnıların söz müəllifi kimi yadda qalan ola bilib. O ki, qaldı bəstəkar Oktay Kazımlıya, demək olar ki, onun yazdığı hər bir şərqi qəlbləri fəth edə bilib. Yəni, bunu qəbul edir. Doğrudan da onun biri-birindən gözəl mahnıları var. Və o, məxsusi olaraq, ifaçıların səs timbrinə, səs imkanlarına uyğun mahnılar yazardı. Əsas işlədiyi müğənnilər arasında mən Flora Kərimovanı və Yalçın Rızazadəni qeyd etmək istərdim. Elə haqqında bəhs etdiyimiz Köçəri Quşlar mahnısının da ilk ifaçısı Flora Kərimova olur. 1979-cu ildə Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Ulduzlu İnstrumental Ansambli müşahidə ilə Flora xanım onu ifa etdi. Gözəl ifa etdi, amma biz bunu əvəzsiz ifa adlandıra bilmərik. Çünki ondan sonra elə həmin Dan Ulduzlu Ansambli müşahidə ilə Hüseyin Ağa Hadiyev, daha bir gözəl müğənnimiz onu elə ifa etdi ki, məhz onun ifasında da tamaşaçılar bunu hərarətlə, böyük sevgi ilə qarşıladılar. Boynumda ölmez yürekler.
Yarpaklar, yarpaklar, el çalar alkışlar, ay köçer kuşlar. Ürekler, ürekler, bizim için darıkı, darıkı. Çiçekler, çiçekler, sizin için darıkı, darıkı. Yarpaklar, yarpaklar, el çalar alkışlar, ay köçer kuşlar. El çalar alkışlar, ay köçer kuşlar. Ay köçer kuşlar, ay köçer kuşlar, ay köçer kuşlar.